Gəncə çayın şəhərin Mirzə Abbas Abbaszadə küçəsindən keçən hissəsinin məcrasında təmizlik işləri aparılıb. İməcilikdə çayın məcrasında olan alaq otları biçilib, məişət tullantıları, eləcə də xəzəllər bir yerə yığılaraq təyin olunan yerə daşınıb. Aksiyada iştirak edən Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin işçiləri tərəfindən çayın ətrafına yığılan zibillər də ərazidən kənarlaşdırılıb. Şəhər sakinləri üçün də, hər bir kəs üçün yaxşıdır. Hətta başqa yerlərdən, bəlkə başqa ölkələrdən gəlirlər, çirişi görəndə əlbəttə ki, pisdir. Təmizlik olanda hər bir kəs üçün yaxşıdır. Hər gün təmizlik işlərinə məşğuluq və eyni zamanda əlavə yerlərdə də iməciliklər keçirilir. Hal-hazırda bütün kollektiv Gəncə çayında təmizlik işləri aparılır. Gəncə çayında olan alaq otlarını, məişət tullantılarını, digər atılmış hər hansı başqa tullantıları yığıb zərərsizlik kənar tapşırılmış yerə atırıq və təmizlik işləri aparılır. Bu işləri bütün işçilərimiz həmişə ardıcıl olaraq aparıq və gələcəkdə də aparacaq.